Bu nefrimizin qonağı Qida Təhlükəsizliyi Agentliyinin Bitki Sağlamlığı Şöbəsinin Bitki Mühafizə Vasitələri və Agrokimyavi Maddələrin Tənzimlənməsi Sektorunun müdiri Cavidan Quliyev. Huh, dedim, bitirdim. Cavidan Bey, sabahınız xeyir, hoş gəlmişsiniz. Çox sağ olun, hoş gördük, yaxşıyam. Siz necəsiniz? Biz də yaxşıyıq, yaxşı olasınız. Cavidan Bey, zaman keçdikcə təbii qidalara tələbat artır və bunun fonunda mövcud bazar təəssüf ki, ehtiyacları qarşılamır. Və belə halda da insanlar sağlam qida, təbii qida və son vaxtlarda bizim leksikonumuza, dilimizə çox tez-tez daxil olan, istifadə olunan orqanik qida axtarışındadır. Amma maraqlıdır, orqanik qida, təbii qidadır mı? Ümumiyyətlə, orqanik qida nədir? Öncəliklə, bu mövzuya yer ayırdığınız üçün və mən dəvət etdiyiniz üçün təşəkkür edirəm. Çox maraqlı məqama toxundunuz. Çünki orqanik qida anlayışını mən istəyərdim əvvəlcə fərqləndirək biz təbii qida məhsulunu. Çünki bir çox hallarda insanlar təbii yetişdirilən qida məhsulunu orqanik qida məhsulu hesab edirlər. Orqanik qida məhsulu nədir? Beynəlxalq təşkilatlar tərəfindən qəbul edilmiş, xüsusi normalar və metodlar əsasında yetişdirilmiş və nəticə etibarilə sertifikatlaşdırılmış və orqanik olduğu ilə bağlı logosu olan məhsullardır. Yəni, hər hansı bir bizim bağ şəraitində yetişdirdiyimiz bir məhsula, biz orqanik qida məhsulu deməyimiz doğru deyil. Bir dəqiqə, Gülçöhrə xalanın onda belə çıxır ki, bostanında yetişən, təbii şəraitdə yetişən pomidor, xiyar, göyərti, orqanik sayılmır, sertifikat yoxdur deyə üstündə. Ola bilər, bunlar daha çox təbii məhsul hesab olunur. Onun orqanik qida məhsulu olması üçün bu işi icra edən şirkətlər tərəfindən auditlər həyata keçirilir. Orada hansı qulluq vasitələrinin həyata keçirilməsi yoxlanılır. Bunu demək istəyirəm. O mənada. Bəli, orqanik qida məhsulu dedikdə, onun fərqi ondan ibarətdir ki, bu məhsulların yetişdirilməsində heç bir halda kimyəvi məhsullardan istifadə olunmamalıdır. Yəni, heç bir gübrə əlavə olunmamalıdır? Gübrələr ola bilər, amma orqanik tərkibli gübrələrdən istifadə oluna bilər. Yəni, heyvanlardan alınan gübrələr və s. Bəli, bioloji təbii mənşəli məhsullar və yaxud da ki, hər hansı bir xəstəlik və zərər verici varsa, orqanik tərkibli pestisidlərdən istifadə oluna bilər. Tövsiyə olunandır ki, istifadə olunmasın və yaxud da ki, orqanik qida məhsulunun yalnız yetişdirilmə dövrü deyil, yetişdirildiyi dövrdən sonraki mərhələlər, onun saxlanması, daşınması, qida zinciri, bütün mərhələlərində bu məhsulların kimyəvi məhsullarla təması olmamalıdır. Məsələn, qablaşdırıldığı məhsullar belə orqanik tərkibli olmalıdır ki, onun içərisində kimyəvi elementlərin məhsula miqrasiyası olmasın və yaxud da ki, emalı zamanı hər hansı kimyəvi qida qatqılarından, konservantlardan, emulyatorlardan və s. istifadə olunmamalıdır. Və eyni zamanda orqanik qida məhsullarının yetişdirildiyi mühit digər qida məhsulları münasibətdə münbit şəraitdə yetişdirilməlidir. Və onlar digər qida məhsullarından qida dəyərinə görə yüksək, daha zəngin olan məhsullardır. Amma risklər varmı? Var. Nədir risklər? Orqanik qida məhsulları həm böyük zaman tələb edən və maliyyə vəsaiti xərc tələb edən prosesdir və buna görə də orqanik qida məhsulları prinsip etibarilə kəmiyyət olaraq daha az olur, amma keyfiyyət olaraq digər məhsullardan üstün olur. Aydındır. Cavidan bəy, ümumiyyətlə, baxın, son zamanlar deyəndə, son illər ərzində... Çox-çox son zamanlar. Çox-çox son zamanlardır. Yəni, dadlı meyvə tərəvəzi sanki həsər edir. Baxırsan, görüntüsü gözəldir, rəngləri al-alvandır. Amma yiyəndə baxırsan ki, o ətri yoxdur, adicə pomidoru götürsəyib. O gözəlliyi var, amma o ətri yoxdur, yəni nə bilim, sanki o dad deyir. Reyhanın da adı qalıb, qoxusu qalmayıb məsələn. O istəyirsən o Bakı pomidorlarının ətri gəlsin, salat edirsən, yemək edirsən, amma görürsən ki, pomidordan başqa bütün digər məhsulların dadı var, amma pomidorun dadı yoxdur. Niyə? Razıyam sizlə, amma tam olaraq razılaşa bilməyəcəm. Niyə? Çünki hazırda satışda bilirsiniz ki, kifayət qədər fərqli seçkilərdə meyvə tərəvəzləri var və bir çox hallarda bu meyvə tərəvəzlər öz mövsümündə, bəzi hallarda isə öz mövsümündən daha fərqli vaxtlarda satışa çıxarılır və bir məhsulun daha dadlı, təmli olması onun yetişdirilmə müddətinin tamamlanmasından asılıdır. Yəni, bir məhsula dad verən amil onun tərkibindəki pigmentlərdir. Və bu pigmentlər də məhsulun kifayət qədər qida maddələri ilə və günəş enerjisi təmin olunduğu vaxtlarda həyata keçirilir. Və eyni zamanda, məsələn, mən özüm də bir dövlət qurum nümayəndəsi olsam da, eyni zamanda bir istehlakçıyam, bir vətəndaşam. Mən özüm də meyvə tərəvəzləri alıram, razıyam bəzi hallarda məhsullardan istədiyimiz dadı keyfiyyəti ala bilmirik. Çox maraqlıdır. Məsələn, orqanik qida ilə, təbii qida ilə o qeyri qidanı başlıca hansı əlamətlərdən ayırt edə bilirsiniz? Əlbəttə, əvvəlcə çalışıram ki, öz mövsümündə yetişən məhsullara üstünlük verir. Birinci məsələ və ikinci məsələ isə məhsulları satın alarkən onun saxlanma şəraitinə baxırıq. Yəni, nəyi nəzərdə tuturam? Bu məhsullar adətən yaz-yay mövsüm məhsulları, isti sevən məhsullardır. Amma o, öz sahəsindən tutub
toplandıqdan sonra sərin mühitdə saxlanmalıdırsa, onu biz əgər günəş şəraitində saxlayırsa, bu məhsulun əmtəə dəyərinin, keyfiyyət göstəricisindən aşağı düşməsi olur. Piştaxtaya qədər o hansı şəraitdə saxlanılıb, onu necə təyin edə bilirsiniz? Təbii ki, bu artıq həmin məhsul piştaxtaya gəldiyi dövrdə məhsulun öz üzərindəki simptomlardan, göstəricilərdən biz onu müəyyənləşdirə bilərik. Yəni məhsul əgər canlıdırsa, parlaqdırsa, saplığından belə bəzən biz onu fərqləndirə bilərik ki, məhsul daha erkən mi satışa çıxarılıb, yoxsa... Amma burada da qorxulu bir məqam var. Bəzən alma alırıq evə, bəli, bir ay qalır qabın içində, baxırsan ki, elə bil ki, nə bilim, suvenir bir əşyadır və ona heç nə olmuyor. Bu da təbil çalır axı, dediyiniz məsələ ilə bu ziddiyyət yaradır öz arasında. Razıyam, burada istənən halda risklər var, amma bu nəzərə almaq lazımdır ki, hazırda insanları davamlı qida məhsulu, baxın, davamlı qida məhsulu təmin etmək üçün seleksiya çox inkişaf edibdir. Yəni, məhsulların bəzilərinin xüsusiyyəti məhz onun uzun ömürlü, davamlı olmasına irəli gəlir. Bu, onun geninin modifikasiya edilməsi anlamına gəlmir. Seleksiya edilməsini mən nəzərdə tuturam. Yəni, məhsulları xüsusi bir-birinə uyğun olan sortları bir-biri ilə seleksiya etməklə elə sortlar yetişdirirlər ki, onun məhz özəlliyi onun iri görünüşlü olmasıdır və yaxud da ki, daha uzun ömürlü rəf ömrünün olmasından ibarətdir. Amma biz onu kəsən zaman istədiyimiz dadı və keyfiyyəti əldə edirikmi? Xeyr. Belə olan hallarda bu məhsulları biz hər zaman istehlak etməyi tövsiyə etmirik. Yaxşı olar ki, satın alınan məhsullar öz dadı, tamı, keyfiyyətini qoruyan məhsullar olsun. Cavidan bəy, belə hallarla rastlaşırıq ki, bəzən məsəl üçün istehlakçı marketdə, bazarda bir məhsul var, deyək ki, qarpız alır və qarpızı evində kəsəndə görür ki, içi ağdır, ya da hər hansısa bir məhsulları zəhərlənmə faktları ilə qarşılaşır, ya da deyək ki, üzərində vaxtı keçmiş bir məhsul yiyib zəhərlənmə halı keçirəndə mağazaya gətirib qaytaranda mağaza qəbul eləmir, deyir ki, məhsul açılıb ya da ki, sizin üzərinizdə qəbziniz yoxdur və s. Bu halda istehlakçı kimi şikayət eləməlidir, öz haqqını və təzminatını belə deyək, hansı yolla almalıdır? Bilirsiniz, məhsulların hər zaman o istədiyiniz keyfiyyətdə olmamasının səbəbi bir vardır ki, məhsul satışdan daha erkən toplanır. Yəni, belə deyək, kal halda satışa çıxarılır. Belə hallar mümkündür. Bəzi hallarda isə məhsulun yetişdirilməsi dövründə ona edilən qulluq vasitələri normadan çox tətbiq olunduğu üçün bu da məhsulun öz qida dəyərini aşağı salmış olur. Əgər istehlakçı satın aldığı məhsulu evə gətirib istehlak edərkən bunda hər hansı bir əlamətlər, nədir bu əlamətlər? Məsələn, qarpız dediniz, pomidor dediniz. Onun içərisində əgər müxtəlif nitrat qalığının topluluğu görülürsə, müxtəlif, məsələn, rəngli çalarlar olur, qabıq altı hissəsində sarı zolaqlar olur. Bəli. Və yaxud da ki, qarpızın kal olduğu hallarla olursa, qarpızın kal olması onun təhlükəli olduğu anlamına gəlmir. Sadəcə keyfiyyət baxımından istənilən təminatı vermir bizim orqanizmimiz üçün. Amma məhsulun içərisində əgər toksik maddələrin normadan çox olduğu halları varsa, bu hallarda qida təhlükəsizliyi agentliyinin 1003 çağrı mərkəzinə məlumat verilə bilər. Neçədir nömrəsi? 1003 çağrı mərkəzi. 1003. Belə olan halda bəli, həmin müəssisələrdə artıq zəruri tədbirlər görülür, yoxlamalar həyata keçirilir. Cavidan bəy, efir boyu bizim WhatsApp nömrəmiz tamaşaçıların ixtiyarındadır və istənilən bir mövzu ilə bağlı onlardan gələn sualları da biz diqqətdə saxlayırıq. Oxşar suallar gəlib bu istiqamətdə. Mən sadəcə ümumiləşdirib qeyd eləyəcəyəm. Məsələn, tamaşaçılarımız yazıb, biz də bilirik ki, yanılmıramsa ölkəmizə yeni dəyişdirilən məhsulların idxalında qadağa var. Tamaşaçılar qeyd edir ki, amma piştaxtalarda, supermarketlərdə o süni meyvələrdən fərqlənməyən meyvələrə, qida nümunələrinə rast gəldikdə bizim çoxumuzda belə bir sual yaranır ki, bəs bu məhsullar hardan gəlir, hansı şəraitdə necə yetişdirilir? Məsələn, deyək ki, yay fəslində gavalı alırıq, hamısı bir-birinə bənziyir standart, yeyirsən, yəni gözünü yumsan nə yediyinin fərqinə varmayacaqsan. Bilirsiniz, bu məhsulların bir-biri ilə, məsələn, bənzər görünüşdə olması və yaxud da ki, dadanın lazımı səviyyədə olmaması bu məhsulların ancaq GMO-lu məhsul olduğu anlamına gəlmir. Çünki qanunvericiliyə əsasən hazırda ölkə ərazisində GMO-lu məhsulların istehsalı və eyni zamanda idxalı yol verilməsidir, qadağandır. Belə hallar ola bilir, yəni istehlakçıların mən narazılığını anlayıram. Çünki belə məhsullar var, mən özüm də qarşılaşıram. Çələk artıq alça kimi yiyilir. Bəli, amma bayaq dediyim ki, mən istəyərdim ki, bu az öncəki dediyim seleksiya məsələsinə biraz daha aydınlıq gətirir. Bilirsiniz, düşünün ki, GMO biomoleküler üsullarla, yəni insan amili nəticəsində bir canlının, hər hansı bir geninin digər canlıya modifiyə edilməsidir və burada biz artıq istəyirik ki, hansı gen digər canlıya ötürülsün. Yəni burada artıq biz onun dayanıqlı xüsusiyyətini seçirik, məhsuldarlıq xüsusiyyətini seçirik və s. Amma seleksiyada isə bunu artıq seleksiyacılar özləri müəyyənləşdirirlər ki, iki uyğun məhsul var. Məsələn, biri daha davamlıdır, amma qida dəyərliyi bir qədər aşağıdır. Biri isə daha davamsızdır, amma qida dəyərliyi daha yüksəkdir. Cavidan bəy, üzr istəyirəm, siz dediniz ki, məsəl üçün geni dəyişdirilmiş məhsul olanda başqa bir, məsəl üçün, həşəratın ya
ya da ki digər bir məhsulun geni keçirilir. Bəs biz onu yediyimiz müddətdə o bizim orqanizmimizə öz təsirini göstərir mi? O genetik faktorları bizim də genetikamıza təsir edir mi? Bilirsiniz, bununla bağlı bir çox araşdırmalar var və rəsmi olaraq hələ ki nəticə yoxdur ki, geni modifikasiya olunmuş məhsulların istehlak nəticəsində hansı insan orqanizmində xəstəliklər meydana gəlir. Bununla bağlı araşdırmalar var. Amma biz mütləq şəkildə deyə bilmərik ki, həmin məhsullar GMO məhsullardır. Yəni bilirsiniz, qida təhlükəsizliyinin üstündə müvafiq laboratoriyalar var, molekullar. Həmçinin gömrük orqanlarında laboratoriyalar var. Hər hansı bir istehlakçı əgər belə bir məhsulun GMO olduğundan narahatdırsa, bunu mütləq şəkildə laborator müayinələrdən keçirməklə əmin ola bilər ki, həmin məhsul GMO-dur yoxsa deyil. O ki qaldı məhsulun rəf ömrünün uzun olması və yaxud da ki datsız olması və s. Bu bayaq dediyim seleksiyadan başqa ona edilən qulluq vasitələrindən asılıdır. Yəni bilirsiniz, sahibkarlar, satıcılar istənilən halda piş taxtaya ən yaxşı məhsullarını çıxarmağa çalışırlar. Onlar bilərəkdən, yəni bunu şüurlu şəkildə edirlər ki, eyni ölçülü, yaxşı görünüşlü məhsullar satışda olsun. Və belə məhsulların istehlakında yalnız biz GMO narahatçılığından yox, eyni zamanda oradakı pestisid qalıqlarının norma daxil olub olmamasından narahat olmalıdır. Bu təhlükəsizlik meyarlarıdır ki, yəqin ki, mütləq şəkildə fikir verilməli amillərdir. Bəli, yəni bilirsiniz, bu məhsulların içərisində GMO ilə bərabər müxtəlif kimyəvi maddələrin qalığı ola bilər ki, bu normadan çox toplandığı təqdirdə, bax, belə məhsulların istehlakı həqiqətən də orqanizmdə zəhərlənmələrə səbəb ola bilər və bununla bağlı araşdırmaların sübutları var. O qədər bu barədə tamaşaçılardan giləylər, narahatlıqlar, dolu mesajlar gəlir ki, məsələn, niyə əvvəlki biz qidaların dadını ala bilmirik, niyə əvvəlki, məsələn, bostanlarda, süfrələrdə olan tərəvəzlərin, meyvələrin dadını bugün hiss eləyə bilmirik. Və suallar içərisində belə bir sual var ki, o köhnə sortlara qayıtmaqla bağlı, onların yenidən qaytarılması ilə bağlı hansısa bir addımlar atılır mı və bu mümkündür mü necəsə? Mən bir məlumat verim. Yəni köhnə sortların artıq tədricən dövriyyədən çıxmasından, yəni o belə desək, kənd təsərrüfatı bazarından çıxmasının əsas səbəblərindən biri ondan ibarətdir ki, bilirsiniz ki, bir çox bitki xəstəlik və zərərvericiləri vardır. Və həmin bitkinin davamlı sortlarla əkilməsi ona qarşı olan bitki xəstəlik zərərvericilərinin kütləvi çoxalmasına səbəb olur. Və bu məhsulların keyfiyyəti, yəni nəzərdə tutulan sizin qeyd etdiyiniz ənənəvi sortlardır. Bunlar indiki yetişdirilən məhsullardan bəlkə daha dadlı idi, bəlkə daha keyfiyyətli idi. Razıyam sizə. Bəlkəsiz. Bəlkəsiz, bəli, bəlkəsiz daha dadlı idi. Amma onlardakı xəstəlik və zərərvericilərdən qorunmaq məqsədi ilə ya kimyəvi mübarizə üsullarına keçmək lazımdır ki, bu da həmin məhsulun yenə də artıq toksik, təhlükəli olduğuna gətirib çıxarır. Ya da ki, seleksiya üsulu ilə yeni sortlar satışa çıxarılmalıdır. Bir də mən qısa vurğulamaq istəyərdim ki, əgər məhsulun içərisində pestisidlərlə normadan artıq çirklənmə varsa, bunun insan üçün 4 əsas zərərli təsiri vardır. Birincisi allergik təsirlərdir. Belə məhsullarla insan təmas olduğu zamanda müxtəlif allergik təsirlər yarana bilər. Səpkilər baş verə bilər. Səpkilər ola bilər. Qusma halları baş verə bilər. Digər təsir teratogen təsirdir ki, bu artıq pestisidlə davamlı çirklənməyə məruz qalan məhsulların mütəmadi istehlakı nəticəsində teratogen. Doğum qüsurları ilə özünü göstərir. Doğum qüsurları. Bəli, bəli. Son illərdə kanserogen xəstəliklər, xərçəng xəstəliklərinin kütləvi artmasının ən böyük səbəblərindən biri pestisidlərin normadan çox istifadəsidir. Son olaraq mutagen təsirləri vardır ki, bir insanın DNA və RNA ardıcıllığında qalıcı irsiyyət dəyişkənlikləri özünü göstərir. Bəlkə onu istehlak edən insanda deyil, onun növbəti nəsillərində mütləq şəkildə bu üzə çıxa bilər. İnanın ki, pestisidlə çirklənmə GMO ilə olan zəhərlənmədən daha təhlükəlidir. Bir də ki, qısaca deyərdiniz ki, məsələn, deyək ki, bir insan deyək ki, imkanı ona çatdığına görə bir o qədər də keyfiyyətli məhsullardan qidalanmayıbsa, belə hallarla rastlaşıbsa, ya da ki, bu məlumatları deyək ki, bu qidalarla qidalandıqdan bir neçə il sonra bilibsə və o istəmir ki, bu genini öz övladlarına daşısın. O orqanizmini bundan necə təmizləyə bilər? Mümkündür mü bundan təmizləmək? Yəni bilirsiniz, uzun müddət tələb eləyən bir burada prosesdir. Burada diaqnoz məsələsi önəmlidir də. Yəni həmin insanda hansı problemin olduğunu biz bildikdən sonra artıq orada bir təklif vermək daha doğru olar. Amma bizim qurum olaraq tövsiyə etdiyimiz odur ki, istənilən halda meyvə tərəvəzləri düzgün vaxtında seçim etsinlər. Mümkün qədər təbii məhsulları, yəni orqanik məhsullar bilirsiniz, hazırda satışda var, amma qiymət baxımından digərlərindən bahadır. Bəli. Amma ən azından təbii şəkildə yetişdirilən məhsulları satın almaqla orqanizmaların lazımı vitamin və minerallarla, qida maddələri təmin edə bilərlər. Mən söhbətin sonunda belə bir fikir bildirmək istəyirəm. Demək, atam rayondan vaxtaşırı meyvə tərəvəz göndərəndə, məsələn, zəng vurub öncədən deyir ki, bala, məsələn, deyək ki, alma göndərmişəm, amma onun üzərində belə biz lori deyilmişə deyirik, qurt yiyib, belə bil ki, onlardan qorxma, o tam təbiidir. Dadsız olsaydı, dadsız olsaydı qurt ağzının dadını yaxşı bilirik, amma düşməzdi də. Yəni, o belə hamısı bir-birinə bənziyər, standart olanlardan, yəni, biraz çəkinmək lazımdır. Dəstəkləyirsiniz bu fikri?
Tam olarak yox, ama qismən. Tam olarak yox, ama qismən. Təbii ki, yəni, üzərində hər hansı bir zərər verici simptomu olanların daha təbii olduğu söylənilə bilər. Amma belə məhsulların da orqanizmam üçün zərər ola bilərmi? Yenə də artıq məhsulun yetişdirilmə dövrünə məhsul. Sizə deyişin, acından öyle yanda. Çox sağ olun, Cavidan. Təşəkkür edirik. Uğurlar arzuluruq sizə. Çox sağ olun. Qıda Təhlükəsizliyi Agentliyinin sektor müdiri Cavidan Quliyev ilə danışırdıq, əziz dostlar. Bilmirəm, bu söhbəti eşidə-eşidə dinləyə-dinləyə sər-sər yemək yiyərkən əlinizdəki də əlinizdə qaldımı, yoxsa yox, amma yenə də yüz ölçüb bir biçməlik və alışverişdə də çox diqqətli olmalıyıq. Biz təbii qidalardan danışdıq. Təklif edirəm virtual olsa Zaqatalaya yollanaq. Orada dadlı fındıqların toplanılmasından, ümumiyyətlə bu fındıq vaxtının yetişməsindən danışacaq. Özü də ötən il rayonda bildirilir ki, 32 min tona yaxın fındıq istehsalı edilib. Fındıq istehsalı əvvəlki ilə müqayisədə nə az, nə çox 4,5 min ton artıb. Bizim əməkdaşımız Rasim İslamov gedib həmin prosesdə iştirak edib, dadlı bir sujet göndərib bizə. Sevinc də onu burada qəşəng belə efir üçün hazırlayıb, emal edib və indi bərabər baxırıq.